Noyabrın 16-sında dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı şəhid olan Azərbaycan ordusunun 7 hərbi qulluqçusundan biri Natiq Əliyevlə vida mərasimi keçirilib. Mərasimdə hərbçimizin yaxınları, şəhər rəhbərliyi, döyüş yoldaşları, qazilər və yüzlərlə şəhər sakini iştirak edib. Şəhidlər ölməz, vətən bölünməz şüarları ilə şəhidimizin nəşi ilk olaraq doğulub boya başa çatdığı Cavad xan küçəsində yaşadığı evə gətirilib. Ardından isə şəhidimiz insan selini müşayiəti ilə Şəhidlər xiyabanında son mənzilə yola salınıb. Dəfn mərasimində cənazə namazı qılınıb, hərbçilər tərəfindən havaya yayılım atəşi açılıb. Hərbi orkestrin müşayiəti ilə dövlət himnimiz səsləndirilib. Allah cəmi şəhidlərə rəhmət eləsin. Mənim də balam şəhiddir, Allah rəhmət eləsin. Şəhidimiz aprel döyüşlərində də iştirak eləyibdi. İndi 2020 44 günlük vətən müharibəsində də iştirak eləyibdi. Mənim qardaşım bütün şəhidlər kimi şəhidlik zirvəsini uzaldı. Mən qardaşımla fəxr edirəm və qürur duyuram. Yeri cənnət olsun bütün şəhidlərimiz. Şəhid Natiq Əliyevin tabutu üzərində olan və uğruna canından keçdiyi dövlət bayrağımız atasına verilib. Məlumat üçün bildirək ki, şəhidimiz Natiq Əliyev ailəli olub və 1 yaşında qız övladı var. Müddətdən artıq hərbi qulluqçumuz Ermənistan ordusunun Laçın və Kəlbəcər istiqamətində törətdiyi təxribatın qarşısını alarkən qəhrəmanlıq göstərib və şəhadətə ucalıb. Allah rəhmət eləsin.